Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi başqa ölkələrdən Respublikamızın ərazisinə keçə biləcək yoluxucu heyvan xəstəliklərindən qorunmaq məqsədi ilə Rusiya, Fransa, Bolqarıstan, Rumıniya və Slovakiya Respublikasından bütün növ diri quş, quş əti və damazlıq yumurtanın ithalına müvəqqəti məhdudiyyət tətbiq edib. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən başqa ölkələrdən Respublikamızın ərazisinə keçə biləcək yoluxucu heyvan xəstəliklərindən qorunmaq məqsədi ilə müvafiq nəzarət tədbirləri həyata keçirilir. Və bunu da qeyd edim ki, həmin qurum tərəfindən son olaraq yayılmış Bolqarıstan, Rumuniya və Slovakiya Respublikasının bəzi inzibati ərazi vahidlərində yüksək patogen quş qripi xəstəliyinin qeydə alınması ilə bağlı olaraq, deməli, yuxarıda qeyd etdiyim ölkələrin müvafiq inzibati ərazilərindən ölkəmizə bütün növ diri quş, quş əti və damazlıq yumurtaların idxalına müvəqqəti məhdudiyyət tətbiq olunub. Və mən onu da qeyd etmək istəyirəm ki, bəzən biz mətbuat səhifələrində həmin məhdudiyyətlərin bütün ölkə ərazisi üzrə şamil olduğu kimi məlumatlar yayılır. Ancaq mən onu qeyd etmək istəyirəm ki, bu məhdudiyyətlər, deməli, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatından daxil olmuş məlumatlar əsasında və konkret olaraq qeyd olunmuş inzibati ərazi vahidlərinə aiddir. Qeyd edək ki, nəzarət tədbirlərinin gücləndirilməsi məqsədi ilə Rusiya Federasiyasından, Fransa, Bolqarıstan, Rumıniya, Slovakiya Respublikalarından gələn yaxud tranzitlə keçən nəqliyyat vasitələri ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün Dövlət Gömrük Komitəsinə müraciət olunub.